Rumıniyada təşkil olunan Avropa çempionatının bürünc medalçısı, 63 kg çəki dərəcəsində mübarizə aparan Talih Məmmədov bizə öz sağlam qidalanmasından danışacaq. Güləşə başladığı ilk illərdə çəkisi kifayət etmədiyi üçün bəzi yarışlara qatıla bilməsə də, bu onu həvəsdən salmayıb. Əzimli idmançı öz üzərində çalışmaqla bu il Avropa çempionatında fəxri kürsünün 3-cü pilləsinə qalxmağı bacarıb. Talih Məmmədov 1989-cu ildə doğulub, Yunan-Roma güdəşi ilə 2000-ci ildən məşğul olur. O, böyüklər arasında keçirilən yarışlarda 2009-cu ildən çıxış edir. Müxtəlif illərdə Bakıda, həmçinin İran, Ukrayna, Türkiyə və Belarusda təşkil edilən beynəlxalq turnirlərin qalibi olub. Dünya Kubokunda 2 dəfə bürünc, 1 dəfə gümüş medala sahib çıxıb. 2018-ci ildən 63 kg çəki dərəcəsində mübarizə aparan Talih Məmmədov nəhayət bu il Rumıniyada keçirilən Avropa çempionatının bürünc mükafatçısı olub. Gündəlik qidalanmanız necədir? Səhər-səhər məşqdən öncə qidalanırıq, saat 8-in yarısı. Şirin çaydır, baldır, yağdır, qaymaqdır. Hər dəfə fərqli-fərqli yeməklər olur. Yumurta pomidor olur, kaşı olur, elə çalışdığımız qədər dietistik yeməklər yeyirik. Məşqdən öncə hansı qidaları qəbul edirsiniz? Məşqdən öncə yüngül vitaminlərdir, bədənin tez bərpa olmağı üçün vitaminlər qəbul edirik məşqdən qabaq və sonra. Sevdiyiniz qidalar hansıdır? Biz çalışırıq ki, qidaları dietistik yeyək, çəkimiz qalxmasın deyə, amma hərdən olur da, hər 15 gündən bir 3 gün istirahat olur, həmin vaxtı rejimi pozuruq. İştah güc gəlir. İştah güc gəlir. Dolma daha çox xoşlayıram, badımcan biber dolması. Sonra sulu yeməklər daha çox, bozbaşdı, kiftə bozbaşdı bunları. Vapşim, yağlı yeməklər çox xoşlayıram. Hərdən rejimi pozub yeyirəm onları. Milli xörəklər arasında xüsusi yeri olan kiftə bozbaşın hazırlanması üçün noxud, dəmlənmiş zəfəran, kiftələrin içinə qoymaq üçün alça turşusu, çəkilmiş ət və soğan lazımdır. Əti qarışdırmazdan əvvəl sevdiyiniz ədviyyatları da əlavə etmək olar. Əti yaxşıca yoğurduqdan sonra kiftələr yumru formada gündələnir. Daha sonra suyun qaynamasına az qalmış, kiftələr, biraz sonra isə kartoflar qaynamağa qoyulur. Azca qaynadıqdan sonra isə dəmlənmiş zəfəran əlavə edilir. Daha da dadlı olması üçün azca kərəyağı. Yağlılığı azaltmaq üçün isə 4-5 ədəd alça turşusu əlavə edilir. Dilimlənmiş pomidor və qabaqcadan bişirilmiş noxud da əlavə edilir. Sonda üzərinə nanə qurusu səpsəniz, bu yeməyə özünə məxsus dad və ətir verəcək. Talih, kofe yoxsa çay içənlərdənsiz? Çay daha çox içirəm. Kofe hərdən həftə sonu uşaqların ardası oturanda kofe içərik belə. Bəs ümumiyyətlə, gündəlik su miqdarınız nə qədərdir? Gündəlik su miqdarı məşq olan vaxtı daha çox olur. 3 litr, 4 litr, bəlkə də 5 litrə yaxın olur. Belə gündəlik 2-3 litr arası içirəm, qəbul edirəm su. Siz beynəlxalq yarışlara gedirsiniz. Elə ən axırıncı dəfə getdiyiniz yarış Rumıniyada olub. Tək Rumıniya yox, başqa ölkələrdə hansı qidaları bəyənmişsiniz həmin ölkələrə xas olan? Başqa ölkələrə gedəndə yarışa gedirik. Orada yarışa gedirik, çəki daha çox salırıq deyə qidalanma, elə də güclü qidalanmırıq orada başqa ölkələrdə. Məsələn, Türkiyədə məşq toplanışında olanda türklərin yeməklərini daha çox xoşlayıram. Onların supları daha çox dadlı olur. Belə çox vaxt sup yeyirəm, bir də çiğ köftə var, ondan yeyirəm Türkiyədə olanda. Bugünə qədər yediyiniz ən fərqli yemək hansı olub? Fərqli yemək bir dəfə Ukraynada məşq toplantısındaydı. Bizim keçmiş olimpiya mükafatçısı Rəhimov İtək, onda mən balaca idim, eyni klubdanıq. Mənə apardı şəhərə gəzməyə, orada çöpün üstündə yeməklər pişirirdilər. Mənə dedi ki, bəs yeginlə, töyüq ətidir. Mən də yedim, bəs necədir, dadlıdır. Dedim, çox dadlıdır, bəs qurbağ ətidir, yediyin. Bəyəndiniz mi? Hə, dadlıydı. Bəs ümumiyyətlə, ət yeməkləri yoxsa tərəvəz yeməkləri xoşlayırsınız? Həkimlərdir, dietoloqdur, tərəvəz yeməklərini məsləhət görür, amma mən daha çox ət yeməkləri yeyirəm. Çəki salmaq müddətində pəhriz qaydanız necə olur, hansı pəhriz üsulundan istifadə edirsiniz? Çəki salmaq, yarışma ki, bir ay, ay yarım qalmış, bütün hər şeyimə diqqət edirəm, yeməyimə, içməyimə, şirniyyatdır, soklardır, hər şeyi atıram qırağa. Yəni, çəki salma prosesinə də 3-4 gün qalmış ciddi nəzarət eləm. Çünki bu, mənim üçün, yarışım üçün ziyan ola bilər rejimdən qırağa çıxsam. Müəyyən bir saatlar varmı ki, həmin saatlardan sonra yemək yemirsiniz və yaxud da ki, həmin saatlara qədər yeyirsiniz?
Yarışım olmayan vaxtı günün vaxtlarında yeyib içirəm, amma yarışım olan vaxtı yox, vaxtla yeyirəm. İdmançı kimi götürsək, məşqdən çıxandan sonra 7-də məşqdən çıxırıqsa, normal qaydada sulu yeməyimizi yeyirik, biraz toyuq əti yeyirik, ondan da kifayətlənirik. Ondan sonra səhər yeməyinə qədər heç nə yeyib içmir. Şirniyyatlarla aranız necədir ümumiyyətlə, pəhrizdə olmayanda və yaxud pəhrizdə olanda? Şirniyyatlar daha çox sevirəm. Evdə demək olar hər gün evdəkilər şirniyyat pişirir. Pişirməyəndə özüm alıram, gətirirəm evə. Yeyirik. Şirniyyat daha çox sevirəm. Tez-tez pəhri saxlayırsınız. Ən çox neçə saat aç qalmışsınız? 2 il bundan əvvəl Avropa çempionatına çəki sardım. Arda-arda 4 dəfə yarışa çəkisi aldım, bədənimdə demək olar su qalmamışdı. Həmin o Avropa çempionatı 2 gün qalmış, vapşim heç nə qəbul eləmədim. Yəni çəkisi ala bilmirdim. 2 gün elə olub ki, az qalmışam. Özünüz yemək hazırlaya bilirsinizmə? Bəli, mən idman məktəbini qutarmışam, idman liseyini. Orada hərdən olurdu ki, tətillər olanda rayon uşaqları çıxıb gedirdi rayona. Mən ondan kifayətlənirdim ki, bəs mən qalım burada daha çox məşq eləyim, daha məndən güclü rəqiblərə çatım. Həmin vaxtda orada tək qaldım müəllimin yanında. İndi aydın məsələdir, müəllimin mənə yemək bişirəsi deyil, özüm orada yemək bişirmişəm, yaxşı yeməklər də bişirirəm. Tokyo 2020 Olimpiya oyunlarında qələbə hədəfləyən Talihə arzusuna çatmağa diləyirik.